dostlarları sizə təqdim eləyək. Dəvət olunur. Əzizov vilayət Yusuboğlu. Çox sağ ol, cənab prezident. Təbrik edirəm. Sizin sayənizdə. Təbrik edirəm. Çox sağ ol, Allah razı olsun. Allah razı olsun. Əliyeva Bəsti Əhməd qızı. Mən sizə minnətdaram. Çox sağ olun, var olun. Allah qorusun sizi. Əzizov Arif Qudrətoğlu. Sağ olun, sağ olsun. Siz də Mehriban xanım da. Sağ olun. Əzizov Məhər Əkbəroğlu. Təbrik edirəm. Allah sağ olun. Sağ olun. Bəxtiyarov Akif Abdilloğlu. Təbrik edirəm. Allahverdiyevə Elmira Zəkəra qızı. Təbrik edirəm. Muradov Zülfü Lətifoğlu. Çox sağ olun, cənab prezident. Çox sağ olun. Allah sizi var eləsin. Sağ olun. Mustafayev Qara Məmmədoğlu. Bizim Fatihəsiz. Allah sizə dəyək. Aslanov Müşfiq Tofiqoğlu. Çox sağ olun. Təşəkkür edirəm. Var olun. Hümbətov Mahir Eldaroğlu. Təşəkkür edirəm. Təşəkkür edirəm. Siz də çox sağ olun. Cəfərova Səriyə Müslüm qızı. Abuşov Sərdar Kamranoğlu. Təbrik edirəm. Minnətdaram sizə. Çox sağ olun. Abdulov Araz Yelmaroğlu. Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Səlimov Xəqani Siyavuşoğlu. Təbrik edirəm. Allah kömək edir. Əzizov Natiq Möhsümoğlu. Təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, təbrik edirəm. Əzizova Ceyran Əkbər qızı. Təbrik edirəm sizə. Çox sağ olun. Mən də təşəkkür edirəm sizə bu günü yaşatdığınız üçün. Sadıqov Müşfiq Arifoğlu. Təbrik edirəm. Sağ olun. Əzimov Şahin Həsənbalıoğlu. Təbrik edirəm. Sağ olun. Abdulov Ceyhun Kamiloğlu. Təbrik edirəm. Prezident, minnətdaram. Çox sağ olun, təşəkkür edirəm. Və Həsənov Ramil Qaryardlıoğlu. Təbrik edirəm. Təbrik edirəm.